Prostat xərçəngi kişi ölümlərinin ən öndə gələn səbəblərindən olub, günümüzdə hər 8 kişidən birinə prostat xərçəngi diaqnozu qoyulmaqdadır. Uroloq müayinəsi, PSA dediyimiz qan analizi və multiparametrik prostat MRT-si ilə şübhə yarandığında diaqnoz prostat biopsi ilə aparılır. Prostat xərçənginin kabaca iki növü var, lokal və yayılmış. Lokal yerli hələ prostatın içərisində olan xəstəlikdə əməliyyat müalicə edicidir. Robotik, laparoskopik və açıq əməliyyat texnikləri mövcuddur. Yayılmış xəstəliklərdə sistemik müalicələr müalicə edicidir. Xəstəliyin progresyonunu yavaşladır, bəzən önünə keçir. Prostat xərçənginin erkən diaqnostikası həyat qurtarıcıdır. Bu mövzuda həssasiyyət göstərməyiniz məsləhətdir.